Bakıda keçiriləcək Formula 1 Azərbaycan Qran Prisinə hazırlıq işləri çərçivəsində yollarda quraşdırma işləri davam edir. Bu səbəbdən mərkəzi yollarda hərəkət və parking məhdudiyyətləri tətbiq olunacaq. Formula 1-ə görə bağlanacaq yollar barədə daha ətraflı məlumatı əməkdaşımız Aygün Tahir çatdıracaq. Aygün, salam, buyurun, eşidirik sizi. Salam Ayşən, bəli, biz hazırda Rəşid Behbudov Xəqani küçəsinin kəsişməsindəyik. Burada Formula 1 Qran Prisi ilə əlaqədar olaraq təmir quraşdırma işləri gedir. Sizə yollar haqqında ətraflı məlumatı təqdim etmək istəyirəm. Belə ki, 14 avqust saat 23:00-dan 15 avqust saat 6:00-ədək Xəqani küçəsinin nəqliyyat hərəkəti istiqamətində sol tərəf Xəqani Rəşid Behbudov Xəqani Azadlıq kəsişmələri, eyni zamanda 15 avqust saat 23:00-dan 16 avqust 6:00-ədək Xəqani küçəsinin nəqliyyatın hərəkəti istiqamətində sol tərəf Bülbül Xəqani, Rəşid Behbudov Xəqani küçələri istiqamətində hərəkət məhdudlaşdırılacaq. Qeyd edim ki, bu hərəkətin məhdudlaşdırılması Azərbaycanda keçiriləcək Formula 1 yarışlarına əlaqədardır. Bu Formula 1 yarışları sentyabrın 13-15 tarixləri arasında keçiriləcək. Hələlik bizdən çatdıracaqlarımız bu qədər. Sözü sizə ötürürəm.